اون خیلی دوست داره که هم بتونه به کارهای مزرعه رسیدگی کنه و هم به محل نگهداری اسب‌ها بره. باسط نگران پرنده‌های توی خونه هم هست. اون خوب میدونه که اینها هم نیاز به رسیدگی دارن. باسط مرغ و جوجه‌های توی خونه رو خیلی دوست داره و بیشتر وقتا که بیکار میشه بازی اونا رو تماشا میکنه. روزهای زیادی از تابستون گذشته و باسط هنوز فرصت نکرده که به سراغ اسب‌ها بره. اون بیشتر از هر وقت دیگه‌ای به اسب‌ها فکر می‌کنه. به اسب‌هایی که تابستون سال قبل رو با اونها گذرونده. باسط نم فکرت یه؟ من یه قرآن لگن ایچک اما الان کم مولنه جوانن؟ تا ایدن ایچه دارن دیوت پشت انا معلوم مار بلر کم یوزه کم بیجر جوالار ایچه من اکنیم یتشار نه؟ یتشارم؟ آو ما الان هم مولنه مي؟ هم بزن یتشارم؟ اتلاره مالاره مولارات آت خالاره ات برمیتن نمیت میتن مال ها؟ اکنیم یتشار نه؟ ها بالی بالیم من اکسنیم گلی هموتایی ده یمیدیم بالیم هچان گیدیم؟ یرتیم بالارم هموتایی ده بالیم بالار گلیمین آج بولار آلا هم میتن باقو دالا باسد که انتظار نداشت به راحتی پدر با رفتن اون موافقت کنه خیلی خوشحاله و به فردا فکر میکنه، اما میدونه که مسئولیت بزرگی رو به دوش گرفته و باید به قولی که به پدرش داده عمل کنه. صبح روز بعد وقتی باسط به محل نگهداری اسب ها میاد، دکتر قیادی رو میبینه که مشغول آماده کردن یکی دیگه از اسب های اصیل ترکمن برای مسابقه است. اسب ترکمن یکی از بهترین نژادهای اسب دنیاست. مردم همه کشورها این اسب رو میشناسن، به خصوص کسانی که با اسب و سوارکاری سر و کار دارن. بعضی از اونا آرزو دارن که یه اسب اصیل ترکمن داشته باشن.
اونا حتی حاضرن قیمت خیلی زیادی بابت خرید یه اسب ترکمن بپردازن. دکتر قیادی مهمترین پزشک این منطقه است که به دلیل علاقه زیادش به اسب ترکمن یک محل بسیار بزرگ برای پرورش نژاد اصیل اسب ترکمن راه اندازی کرده. اون در کنار کار طبابت وقت زیادی رو به کار پرورش اسب‌هاش اختصاص داده. اپ بازت چون خوش گرفت درم دادنگه ده برانگ سلام ایدارن لین تام سر شتایل با اتلار گولیچک Qatıq o fikir gelib işləyəcək bolsun şu yerdə Türkmen atla ilə Tomusa şu yerdə tətillik vaxtlarını qov keçirərsən. İndi yönü oğlum bir quruluşluq da sən həmişə ötmək üçün, üstünlükləri köpərtmək üçün fikir etməli. Sən indi oxulu oğlan şeyləmi? Fərq et yəni oxusuz oğlanla belə. Dünya qarayışın, ata qarayışın, at belə işləyişin fərq etməli. Başqa adamla belə. Günmün ötüb durmalı. Ondan atlan toxumuna belət bolmalı. Şəcərəsinə belət bolmalı. Nəhilli bulan müçələri, əndadalarını həmməsinə belət bolmalı. Ondan türkmen atını öz arasağını saxlab toylarda önkü alışın yana ulu toylara qoşulacaq bolmalı. Künmədin toylarına, teranəki toylara, bujnurtda qurulacaq toylara, ulu meydanlara inşallah qoşulub sən təcrübən günmün köpərtməli. Doğru? Sen ne işleyecek olsan şu hattan başlayıp biliyorsun. Yani bir şartımız vardı. Oğlum dedik. Hey vara ata bağırın ver bir işlemedi. Giyeceğin gün ne dedim. Şöyle mi? Şeyle konuşmalı ki şu üç ay tatilini koyu özüne bir tecrübe olup indiki gelecek tomuslara ya indiki gelecek işlerine bir oluğun tecrübe olup durar yani. Və şundan qov istifadələr var yəni. Sən həyvərə işin mühüm. İnşallah qovca yersin, içersin, öz tərtibi belən. Atlara da mürəbbilin, yəni seyislin, ondan çabuk savarlan, təcrübəli çabuk savarlan deyəndə qulaq atarsan, inşallah. Mən sana ilki Türkmenətin işləmək üçün çıxan bu təllərdən beriyən, öz oğulanız da bağımın içində, Talaşın eksileri ve Türkmen atlan eksileri onu sana veriyen, onun yine bir de var, bunu veriyen sana ki hem okarsın, yukarı taraflarda yaşayan, yani bunun doğru taraflarda yaşayan atlan tamamen şeceresi çekili, şu Türkmen atta şunun inki yedinle durdur. Şunlar okusun, özün köp tatlara, özün yeter inşallah. Biliyor musun? Gülşen, şunun da onu yaşar da, tay vaktini aldık. Yelena bir daşarda gidip görürüm onu, ne ayıl attık ne. اطلاعاتی رو که باسط راجع به اسب داره شاید خیلی از بچه های همسن و سال اون نداشته باشن. اما باسط خوب میدونه که دنیای اسب ها دنیای خیلی بزرگیه و برای دونستن اطلاعات مربوط به اسب و سوارکاری به زمان زیادی نیاز داره. صبح روز بعد دکتر اسبی رو در اختیار اون گذاشت تا تمرین خودش رو شروع کنه. باشه چن. نی درسلان قطورده. نمرالان ده که قوه بولده شیلن می. کارنامان aldın. Hava. Karnaman kov oldu da inşallah. Hava. İndi atlara bir seret. Ondan indi sen şu tomusu kov geçirecek bu olmalı. Dedim sana selam aitti. Ötülün ki çıkan rahmetlerin içinim. Köp minnetarlık bildiriyen. Ya. Onun yine gitti dedi doktorun yanına. At öyle dedi. Önkü bilin zatlarına ezap etti dedi yine de. Berekallah. Şu kov Ulu seyislan yana da boldu dedi, atın ağrı ölmeli. Şu ölüm ha, bol ya. Biliyorsun, hem önkü bilgin zatlığını gelmeli, yardımı düşürmeli. Onun hem geçen yağdayları yardımı düşürüp, bunlar indi tomusu sen tamam bir iki pelle yukarı kalacak olmalı. Biliyorsun,
Hem de toylar var evde. Türkmen toyla, cergilerin içinde, Bojnort'ta çapkı var, devlet çapkıları. Kümmet'te de güzde yine çapkı var. Şunlara tiyarlanarsın. Yani sen hem işe şuna fikret üstünlük kazanacak olsan, yukarı gidecek olsan, edil şu aitken adımlam, yani seyisler, çabuk savarlan, oli tecrübeli atalolardan o ders almalı. Sen ödün tüvelime hem zihnin kovu, hem ödün o oğul çapıp ötün yıllar bir toplar bayrakları yettin. İnni inşallah bir sefer hey göre güçlü güçlü karşında rakiplenme havardarca olmalı. İnni ödün biliyorum Tonus geldi atları inni ilmi suratını kadim seyislen ve cedid ki bilyen ilimli açın aslan ilminden istifade edip sen yola düşmelin. Yani yöne vaktini yöne geçirmek sana bolmuyor. Yani inşallah işin başından için men şu atı altın mayı gördüm bilyen ne mi nesilden duldul anırtı çün atası mın laçın enesem roşanla roşan duldulun kurreti jelide mi? Çobaytır duldurlan gelen. Lakinim ki ödümüzden giden derecek akıl teke ve Türkmen arasağın. Şimdi şu iki neslin arasındaki ben sana tavşırıyan gidersin o seyislen yanına inşallah gayret edersin ve dayı durursun ödümde. Bolya. Yolun akıp olsun. Bundan gidiver. Bolya. Gayret et. Gayret et. اسها موجودات حساسی هستند و باسط موقع سوارکاری سعی میکنه به اسبش بفهمونه که اونو دوست داره و اصلا قصد آزار اونو نداره. یک اشتباه کوچک موقع سوارکاری کافیه تا اسب رم کنه و برای سوارکارش خطر آفرین بشه. باسط تمام طول روز رو سوارکاری کرده. اون از پدرش اجازه گرفته بود مدت بیشتری پیش دکتر قیادی بمونه. سالهای گذشته پدر باسط کار نگهداری تعدادی از اسبهای دکتر قیادی رو به عهده داشته و از همونجا باسط با اسب ترکمن آشنا شده. اون خیلی زود تونست جای خودش رو میون اسب‌ها پیدا کنه و در مدت کوتاهی به یک چابک سوار ماهر تبدیل بشه. دکتر قیادی به آینده باسط خیلی امیدواره و از هر فرصتی برای آموزش دادن به اون استفاده می‌کنه. اون سعی داره کنار سوارکاری خیلی از فنون ظریف نگهداری از اسب‌ها رو هم به باسط آموزش بده. Thank you.